Yay mövsümündə qida zəhərlənməsi diaqnozu ilə həkimlərə müraciətlərin sayı artır. Bunun bir neçə səbəbi var. Hərarət çoxaldıqca patogen mikrobların çoxalması da sürətlənir. Toksikoloq İsmail Əfəndiyev deyir ki, yayda bütün məhsulların saxlanma şəraitinə diqqət edilməlidir. Xüsusən, məsələn, ət məhsulları və onların hazırlanan müxtəlif qida məhsulların yay aylarında, xüsusən isti yay günlərində onlar deməli soyucu kənar şəraitdə ancaq saxlamaq müddəti çox qısadır. 1 saat, maksimum 2 saatdan çox olmamalıdır. Bəzi hallarda o yeməklər soyucudan kənar qalır və ondan sonra insanlar onu qidaya qəbul edəndən sonra onlarda qida zəhərlənməsi əlamətləri başlayır. Qarpızı ya digər meyvələri bazardan alandan sonra evə gətirəndən sonra onları suyla yaxşı yumaq lazımdır. Ondan sonra kəsiləndən sonra yenə də onlar qeyri soyuducu şəraitdə qalmamalıdır. Yeyəndən sonra qalan hissəni siz qoymalısınız soyuducuya. Süd məhsulları da mütləq soyucuda saxlanmalıdır. Qarın ağrısı, ürək bulanma, qusma və ishal kimi şikayətlər qida zəhərlənməsinin əsas əlamətləridir. Uşaqlarda bu həyata təhlükəli bir vəziyyət yarana bilər və belə hallarda həkimə müraciət etmək lazımdır və həkim gələnə qədər ilk yardım kimi, məsələn, hər bir ev apteçkasında aktivləşdirilmiş kömür olmalıdır və hər bir 10 çəki kilosuna bir tabletka qara aktivləşmiş kömür əzib suyunu içə bilərsiniz və onunla zəhərlənmənin qarşısını bir qədər ala bilərsiniz. Sonrakı müalicəsi, xüsusən antibiotik təyini və ya infuziya terapiyası bu ancaq həkimin təyinatı ilə ola bilər. Zəhərlənmə əlaməti 1 saatdan 6 saata qədər, eləcə də 2-5 gün arasında özünü biruzə verir. Xəstənin vəziyyəti ağırlaşanda bədən temperaturu da artır. Gec müdaxilə edildiyi təqdirdə insan həyatına da son qoya bilər. Cəmilə Hacızadə, Günel Məmmədyarlı, Mirrəsul Cəfərov, ATV Səhər.